Koç burcu, 15 sentyabr 2024-cü il. Yığılmış bir sıra problemləri həll edə biləcəksiniz. Yaxınlarınızla danışıqlar aparmaq, onlardan kömək istəmək və onu anlamaq uğurlu olacaq. Dərslə məşğul olan koçlar böyük miqdarda məlumatı asanlıqla xatırlayacaq və hətta mürəkkəb işlərin öhdəsindən gələcəklər. Səyahət əl olacaq, xüsusən də ailə üzvlərinizlə yola çıxsanız. Könüllülük və ya ailənizdən və ya dostlarınızdan kiməsə kömək etmək üçün əlverişli gündür. Qoyduğunuz səylər mütləq öz bəhrəsini verəcək. Bəzi qoçlara çoxdan arzuladıqları hədiyə təqdim olunacaq. Buğa bürcü, 15 sentyabr 2024-cü il. Gün enerji və yaxşı əhval ruhiyyə ilə başlayacaq. Yaxın qohumların problemləri ilə məşğul olmalı olacaqsınız. Lakin bu sizə yük olmayacaq. Əksinə, kömək etməkdən və əvəzində təşəkkür almaqdan həzz alacaqsınız. Evdə təmir və ya qlobal təmizləmələrə başlamaq üçün əlverişlandır. Ancaq itkilərə məruz qalmamaq üçün körtəbii satın almaları dayandırmaq daha yaxşıdır. Münasibətdə olan buğa bürcləri sevdikləri ilə açıq danışmalıdırlar. Söhbət asan olmayacaq. Amma bir çox vacib məsələləri öyrənəcək və bir-birinizə daha da yaxınlaşacaqsınız. Əkizlər bürcü, 15 sentyabr 2024-cü il. Vacib bir şey planlaşdırmayın. İstirahət etməyə və xoş şeylər etməyə çalışın. Gələcəklə bağlı planlar qurmaq üçün ən yaxşı gün deyil. Bir çox əkizlər xüsusilə həssas və qəbul edici olacaqlar. Bu da başqaları ilə ünsiyyəti biraz çətinləşdirəcək. Sizi heç incitmək istəməyən birinin incimə ehtimalı yüksəkdir. Gözlənilməz xərclər olduqca mümkündür. Bu da maddi durumunuza o qədər də təsir etməyəcək. Əksinə sizi biraz da əsəbləşdirəcək. Ehtiyatlı olun, başqalarının məsləhətlərinə deyil, ilk növbədə özünüzə qulaq asın. Xərçəng bürcü, 15 sentyabr 2024-cü il. Gün sizə bir çox uğurlu fürsətlər təqdim edəcək. Onlardan istifadə edə bilmək vacibdir. Qırılmış əlaqələri qurmaq və münasibətləri bərpa etmək üçün çox əlverişli an gələcək. Bəzi xərçənglər borclarını ödəyəcəklər. Bugün ciddi işlərə başlamamaq daha yaxşıdır. Amma yığılmış xırda şeyləri sıralamaq zərər verməyəcək. Günün ikinci yarısında bəzi impulsiv və diqqətsizlik ola bilər. Mexanizmlərdən və iti əşyalardan istifadə edərkən diqqətli olun. Təsadüfən yaralanma riski var. Axşam saatlarında çoxlu ortaq maraqlarınız olan dostlarınızı və ya qohumlarınızı dəvət etməlisiniz. Şir bürcü, 15 sentyabr 2024-cü il. Ev işləri görmək və heç yerə tələsməmək üçün əlverişli gündür. Səhər saatlarında yaxşı əhval ruhiyyədə olacaqsınız. Ona görə də ev işləri sizi qıcıqlandırmayacaq, hətta həzz də gətirəcək. Bəzi şirlər yaşlı qohumlarının işlərində iştirak etməli olacaqlar. Məsuliyyətlərinizə laqeydlik etməmək, vədlərinizi pozmamaq çox vacibdir. Əgər uğur qazanacaqsınızsa, o zaman gün hər cəhətdən uğurlu olacaq. İctimai tədbirlərə və ya səs-küylü şirkətlərə getməməlisiniz. Ailənizlə keçirdiyiniz rahat axşam sizə daha çox sevinç bəxş edəcək. Qız bürcü, 15 sentyabr 2024-cü il. Heç bir vacib şey planlaşdırmayın. Bir çox planlar sizdən asılı olmayan səbəblərə görə ləğv edilməli və ya yenidən planlaşdırılmalı olacaq. Həqiqətən görmək istəmədiyiniz insanlardan gözlənilməz ziyarətlər ola bilər. Avadanlıqların kiçik nasazlıqlarını istisna etmək olmaz. Asanlıqla təmir edilə bilər, lakin yenə də xoşa gəlməzdir. Kiçik maliyyə etkiləri ehtimalı var. Ailəniz və dostlarınız müsbət əhval ruhiyyə girməyə kömək edəcəklər. Problemlərinizi onlarla bölüşə, məsləhətləşə və ya kömək istəyə bilərsiniz. Onlar sizi asanlıqla dəstəkləyəcək və sizin üçün yaxşı bir şey etməyə çalışacaqlar. Tərəzi bürcü, 15 sentyabr 2024-cü il. Xırda şeyləri çox vurğulamağa meyilli olacaqsınız. Bu, əhvalınızı əhəmiyyətli dərəcədə poza bilər. Həyatınızdakı yaxşı şeylərə diqqət yetirin. Ciddi məsələlərə başlamamalısınız. Diqqətinizi tanış şeyə yönəltmək daha yaxşıdır. Bəzi tərəzlər yaxın qohumlarının problemləri ilə məşğul olmalı və ya köhnə dostlara kömək etməli olacaqlar. Xərclərinizə nəzarət edin və mənasız xərclərdən çəkinin. Tələsik qərarlar verməkdən çəkinin. Axşamı ailənizlə birlikdə sakit və xoş fəaliyyətlərlə keçirməyə dəyər. Əqrəb bürcü, 15 sentyabr 2024-cü il. Planlaşdırılan hər şeyin öhdəsindən çox çətinlik çəkmədən gələ biləcəksiniz. Yaxşı əhval ruhiyyə və optimist münasibət istənilən maneələri dəf etməyə kömək edəcək. Təmizlik və ya lazımsız şeylərdən qurtulmaq üçün yaxşı gündür. Təhsil almaq, imtahanlara hazırlaşmaq və ya bacarıqlarını artırmaqla məşğul olan əqrəblər yeni bilikləri asan öyrənəcəklər. Yaşlı qohumların və ya təcrübəli dostların məsləhətlərinə qulaq asın. Günün ikinci yarısı ünsiyyət üçün əlverişlidir. Sevilən bir insanla vacib məsələləri müzakirə etmək və əyləncəli bir şey haqqında dostlarla söhbət etmək eyni dərəcədə uğurlu olacaq.
Xatam Bürcü, 15 sentyabr 2024-cü il. Səhər vacib söhbətlər etməyin və böyük işlərə başlamayın. Əsəbi və impulsiv olacaqsınız ki, bu da düzgün qərarlar qəbul etməyinizə mane olacaq. Çox güman ki, buraxdığınız səhvlərə görə peşman olacaqsınız və sonra onların nəticələrini düzəltməyə vaxt sərf etməli olacaqsınız. Diqqətinizi tanış və sakit işlərə yönəldin. Bu, əhvalınızı normal vəziyyətə gətirməyə kömək edəcək. Günün ikinci yarısı dostlar və ya yaşlı qohumlarla görüşlər üçün münasibdir. Az danışın, daha çox qulaq asın. O xatanların əksəriyyəti çox faydalı şeylər öyrənəcəklər. Oğlaq Bürcü, 15 sentyabr 2024-cü il. Vaxt itirməsəniz, gün uğurlu olacaq. Bir çox vacib problemləri asanlıqla həll edə bilərsiniz və ilk növbədə intuisiya sizə kömək edəcəkdir. Razılığa gələ bilmədiyiniz qohumlarla mübahisəli məsələlərdə razılığa gələ biləcəksiniz. Çoxdandır gözlədiyiniz xoş xəbəri almağınız mümkündür. Bir çox oğlaqlar əvvəlcədən planlaşdırdıqları təqdirdə sərfəli alış-veriş edə biləcəklər. Axşam dostları və həmfikirləri ziyarətə dəvət etmək üçün əlverişlidir. Siz nəinki yaxşı vaxt keçirəcəksiniz, həm də bəzi xırda işlərlə bir-birinizə kömək edə biləcəksiniz. Dolça Bürcü, 15 sentyabr 2024-cü il. Cazibədarlığınız başqaları üçün aşkar olacaq və insanları asanlıqla qazanmağınıza kömək edəcək. Ən kiçik bir səy göstərmədən istədiyiniz nəticəni əldə edə biləcəksiniz. Hər kəs həvəslə sizinlə yarın yolda görüşəcək və kömək təklif edəcək. Ziyarətə getmək və ya ictimai tədbirlərdə iştirak etmək üçün yaxşı gündür. Sizə yaxşı əhval-ruhiyyə bəxş edəcəyinə zəmanət verilir. Bəzi dolçalar qəfil hədiyyələr alacaqlar. Yeni münasibətlərə açıqsınızsa, çox ki, ofis romantikası ilə məşğul olacaqsınız. Bununla belə illüziyalara qapılmamaq üçün çox güvənməyin və optimist olmayın. Balıqlar Bürcü, 15 sentyabr 2024-cü il. Gün ev işləri və cari məsələlərin həlli üçün mükəmməldir. Planladığınız hər şeyi yerinə yetirəcəksiniz və istirahət üçün hələ kifayət qədər vaxtınız olacaq. Satın almalar sərfəli olacaq. Çox zövq verəcək və çox uzun müddət davam edəcək. Ailəli balıqlar yaşlı qohumlara işlərində kömək edə biləcəklər. Sizi narahat edən məsələlər barədə onlarla danışmağa dəyər. Bu, faydalı fikirlərə səbəb olacaq. Günün ikinci yarısı yeni şeylər öyrənmək, qısa səfərlər və ya qonaq qəbul etmək üçün əlverişlidir. Çoxdan gözlənilən və vacib xəbərlər alacaqsınız.